Kerim doktor menden senetlerin ekspertize gönderilmesi için 300 manat pul istiyor. Azerbaycan Üçbaşının prezidenti ve birinci vice prezidenti bile memurlar hakkında niye vaktinde ve ciddi tedbir görmürler? Kanalımıza Mingəçevir şəhər sakini Yaşar Rəsulov müraciət edərək bildirir ki, o ikinci qrup əlilliyin uzadılması ilə bağlı Mingəçevir şəhər poliklinikasına müraciət edib və poliklinikanın müdürü Kərim adlı həkimin bunun üçün ondan 300 manat pul istədiyini deyir. Şikayetçi Kərim həkimə pul vermədiyi üçün onun sənədlərini aidiyyatı qurumlara göndərmədiyini və pul verənlərin sənədlərini isə göndərdiyini deyir və ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək bununla bağlı tədbir görülməsini xahiş edir. Biz de Kanal 13 olarak karşı tarafın da mövqeyini işıqlandırmağa hazırız. Daha etraflı şikayetinin öz dilinden eşidir. Mən Rəsulov Yaşar Rəsuloğlu, jurnalist. Hörmətli izleyiciler, mən ikinci grup əlliyimin bərpa olunması için Respublika Kardioloji İnstitutundan rəy aldım ve İrəyi 50-liyin müddətinin uzadılması üçün Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasına getirdim. Xəstəxananın poliklinika şöbəsinin həkimi Bənövşə xanım mənə forma 888 yazdı və müayinə üçün komissiyaya təqdim etdi. Komissiya qərarı aldı ki, mənim 50-liyimin müddəti uzadılmalıdır və müayinə axdı Respublika Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında ekspertiza və rehabilitasiya xidmətinə göndərilməlidir. Bu hadisə avqust ayının 30-da baş vermişdir. Lakin Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasının poliklinika şöbəsinin müdiri Kərim, yəni Kərim həkim eyni zamanda komissiyanın sədridir. Bu günə dək mənim sənədlərimi ekspertizaya 50-liyin devam ettirilmesi için göndermeyeb. Səbəb isə odur ki, Kərim doktor məndən sənədlərin ekspertizaya göndərilməsi için 300 manat pul istəyir. Məndən sonra komissiyadan keçənlər hamısı kim yəni pul verib həmin şəxslərin sənədləri Respublika ekspertiza və rehabilitasiya xidmətinə göndərilmişdir. Kərim həkimin əməlləri ilə əlaqədar olaraq, daha doğrusu məndən rüşvət tələb etməsi ilə əlaqədar Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına, Azərbaycan Respublikasının birinci vice prezidenti xanım Mehriban Əliyevaya, Azərbaycan Respublikasının baş prokuroru cənab Kamran Əliyevə və tibbi sığorta üzrə dövlət agentliyinin direktoru Zaur Əliyevə dəfələrlə ərzələr, müraciətlər ünvanlasam da bu günə dək heç bir tədbir görülmüyor. Maraqlı fakt odur ki, ölkə prezidenti tərəfindən vəzifəyə təyin olunan şəxslər ölkə prezidentinin adına yazılmış ərzələrə məhəl qoymur, ona baxmırlar.